Rusiya prezidenti Vladimir Putin gözlənilmədən ordunun döyüş qabiliyyətini yoxlamaq üçün Cənub Orduları qrupu, Şimal və Sakit Okean donanmasını Qafqaz 2020 kodu altında təlimlərə cəlb etmək əmri verdi. Təlimlərdə 150 min şəxsi heyət, 26 min zirehli texnika, 414 döyüş təyyarəsi, 106 hərbi gəmi istifadə ediləcək. Donanmanın təlimləri Xəzər və Qaradənizdə keçiriləcək. Təlimlər sentyabr ayında başlayacaq.